أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Hamınız Allah'ın ipindən möhkəm yapışın və parçalanmayın. Allah'ın sizə olan nemətini xatırlayın ki, siz bir-birinizə düşmən idiniz. O sizin qəlblərinizi birləşdirdi və onun neməti sayəsində bir-birinizlə qardaş oldunuz. Siz odlu bir uçurumun lap kənarında idiniz. O sizi ondan xilas etdi. Allah öz ayələrini sizə beləcə bəyan edir ki, bəlkə doğru yola gələsiz. Dinlərini parçalayıb, firqə-firqə olanlarla sənin heç bir əlaqən yoxdur. Onların işi Allaha aiddir. Sonra Allah onlara etdikləri əməllər barədə xəbər verəcəkdir. O kəslərdən ki, öz dinini bölüb firqələrə ayrıldılar. Hər firqə öz təriqətini üstün bilib sevinir. Firqələr öz aralarında ixtilafa düşdülər. Ağrılı-acılı bir günün əzabından, vay zalımların halına!